76-cı Cannes Film Festivalının mətbuat kampanyasında rejissor yaratdığı obrazların qaranlıq tərəfləri ilə maraqlandığını bildirib. Filmin baş qəhrəmanlarından biri olan Səmədi Dəniz Cəlloğlu canlandırır. Ekran işində Səmədi Merve Dizdar'ın yaratdığı Nuray obrazı tamamlayır. İstedadlı aktrisanın festivaldaki təsirli çıxışı nüfuzlu müziklər heyətinin diqqətindən də kənar qalmadı. Ve Türkiye'de hak ettiği güzel günleri yaşamayı bekleyen tüm mücadeleci ruhlara armağan ediyorum. Belə ki, Merve Dizdar Cannes Kino Festivalının ən yaxşı aktrisa nominasiyasında mükafatına layık görülüb. Bununla da o, bu mükafatı alan ilk Türk aktrisa kimi tarixə düşdü. Nuri Bilge Ceylan'ın tamamıyla